Karyerasında 11-ci dəfə Vako versiyası üzrə Dünya Kubokunu qazanan Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin İdman Cəmiyyətinin İdman Təlim Şöbəsinin rəisi, polis polkovnik leytinantı Eduard Məmmədov vətənə dönüb. Türkiyədə keçirilən yarışda tarixi uğura imza atan titullu idmançı təəssüratlarını bölüşüb. Türkiyənin İstanbul şəhərində Vako versiyası üzrə Dünya Kubokı keçirilmişdi və bu yarışda mən idmançı kimi, əməkçi kimi qatılmışdım, 2 versiyada vuruşdum, öz rekordumu yenilədim, bir gün ərzində 5 döyüş keçirdim, güclü idmançılarla qarşılaşdım. Bir məqsədim var ki, bu yarışda vətənə qızıl medalla qayıdaq, bayramımızı qalxızaq, kimini səsləndirik. Şükürlər olsun ki, yaxşı uğur qazandıq, nəticə qazandıq. Komanda hesabına biz 71 ölkə arasında 5-ci yerə çıxdıq. Çox böyük bir uğurdur. Əlbəttə, bunu birbaşa Azərbaycan Kickbox Federasiyasının fəxri prezidenti, vice-spikeri Adil Əliyev və Azərbaycan Kickbox Federasiyasının prezidenti Orxan Əliyev bu insanların rəhbərinin altında böyük uğurları qazandıq. Kickboxingi sevənləri, xalqımızı təbrik edirəm. Gələn yarışda yeni nəticə, yeni uğurlar gözləyir. İstanbul şəhərində keçirilən yarışda Eduard Məmmədovun tələbələri də uğurla çıxış ediblər. 63 kiloqram çəki dərəcəsində mübarizə aparan Rəvan Əhmədov gümüş, Amin Quliyev isə bürünc medalın sahibi olub. Bu yarışda 63 kiloqram çəki dərəcəsində kabir versiyasında çıxış etmişdim və 4 dənə döyüşüm var idi, ən güclü rəqibləri idi. 2 rəqibimə qalib gələrək yarı final çıxışda isə bəzdəyədim, zədə tramba aldım və müəllim Eduard Məmmədovla məsləhətləşdi ki, həmin döyüşə, yarı final döyüşünə çıxmağa ehtiyac yoxdur, çünki qabaqda bizim daha çox yarışlarımız var, yüksək səviyyədə hazırlığımız davam edəcək. İnşallah ki, həmin yarışlarda üstünə ki, bayramımızı dalğalandırıb, himnimizi səsləndirib, vətənə qızıl medala qayıtma olacaq. Bu yarışa 60 kiloqram çəki dərəcəsində vuruşmuşam K1 növü üzrə. 2 döyüş keçirmişəm. Birinci türk idmançısı Yılmaz Miraz. Onun üstündə qələbə qazanaraq final döyüşünə vəsiqə qazanmışam. Final döyüşündə Libanon idmançısına uduzmuşam Şaban Amirə və ikinci yerə layiq gördüm. Bu qələbəmə görə valideynimə və Eduard Məmmədova minnətdaram. Qeyd edək ki, Eduard Məmmədov İstanbulda keçirilən turnirdə master class kateqoriyası üzrə 63 kiloqram çəkidə mübarizə aparıb. Light contact və kick light versiyalarında 5 döyüş keçirərək 2 qızıl medal qazanan təcrübəli idmançı finalda İsveçli Ola Alvarssonu məğlub edib.